Azərbaycanda karantin rejimi ilin sonuna kimi davam edəcək. Bunu Təbibin İdarə Heyətinin sədri Ramin Bayramlı deyib. Ölkəmizdə tibb müəssisələri virusa yoluxanların müalicəsi üçün bütün ləvazimatlarla təmin olunub. Tibbi heyət də buna hazırdır, amma bu sayın nə qədər artması, bu yükün nə qədər olması nəzarətdə saxlanılmalıdır. Buna görə də ən azından bu ilin sonuna kimi tibbi maska və sosial məsafə qaydaları tətbiq ediləcək deyə qurum rəsmisi bildirib.